Bahtımız xeyir olsun YouTube kanalı izleyicilerim, siz salamlayıram. Bugün mən sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində yoldan 50 metr məsafəsində girişdə yola yaxın bir mərtəbəli həyətini sizə təqdim edirəm. Gördüyünüz kimi həyət belə bağlıdır bu cür. İki daş kürsü də tikilmişdir. Bir mərtəbədən ibarətdir. Mərmərdir belə koridor. İstip oldu. Sağda mətbəxtdir. Mətbəxt istip oldu. 100 kvadrat metrdən ibarətdir. 4 otaqdır. Solda belə bir yataq otağı yerləşir. Ölçüləri normaldır. Sənəti kubçadır. İkinci yataq otağıdır. Dairəvi qoşadaşdan tikilmişdir. Və üçüncü yataq otağıdır. İslik sistemi kombidir. Səntər qoşaq evin içərisində yerləşir. Və keçir evin zalına. Suyu, qaz işığı daimidir. Evin zalıdır bu cür. Təcili satılır. Sənəti kubçadır. Qiyməti 60 min. Real alıcıma da indirim olunacaq. Səhifəmi izləyib videolarımızı beğenməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm.